Vital Klinikasına müraciət edək. Əgər illərdir sizdə sonsuzluq problemi varsa, sağlığınızda problem varsa, o zaman Vital Klinikasına müraciət edin. Sağlam ana, sağlam körpə devizi ilə bugün Vital Klinikası yanınızdadır. Amma mən ələ xüsus səslənmək istəyirəm buradan sevimli analara, sevimli hamilələrə, hansı hamilələr ki, hal-hazırda sıxıntı çəkirlər. Onlarda müxtəlif mikroblar ortaya çıxıb, onlarda müxtəlif viruslar ortaya çıxıb. O analara səslənirəm ki, həmin mikroblardan və viruslardan qurtulmaq üçün etməniz gərəkən tək bir şey var, o da doğru müalicə almaq. Buna görə Vital Klinikasına müraciət edin, sağlamlığınızı həm özünüzün, həm körpənizin sağlamlığını Vital Klinikasında tapın. Sevimli tamaşaçılarımız, süjetimizi izlədik və studiyamızdayıq. Qonağımız Səltənət xanımdır. Artıq Səltənət xanımı tanıyırsınız. Keçən dəfə proqramımızın qonağı olmuşdu Vital Klinikasından. Səltənət xanımla birlikdə biz əməliyyata girdik. Keçdiyimiz günlərdə əməliyyat etdik. Təbii ki, mən heç bir şey etmədim. Amma Səltənət xanım, valla ürək var sizdə. Yəni, həqiqətən ürək var sizdə. Birincisi, musiqi altında Vital Klinikasında keysəriyyə əməliyyatı başladı. Mən ilk dəfə idi ki, canlı-canlı körpə gördüm, körpənin oradan çıxışını gördüm. İnanılmaz, ananın ağlamağı, ananın o duyğuları çox qəşəngdir həqiqətən. Səhət xanım, hər dəfəsində o əməliyyatlara girdik ki, eyni hissləri mi keçirirsiniz? O xoşbəxtliyi bəxş etməyiniz, sevinci bəxş etməyiniz. Əlbəttə, gözəl işdir, gözəl sənətdir, amma onu sevən insan üçün. İnsan hər hansı bir sənətdə olur olsun, mən fikirləşirəm, nəinki həkimliyə. Hər hansı bir sənətlə məşğulsansa, insan o sənəti sevməlidir ki, məşğul ola bilsin. Hə, həqiqətən də hər dəfə girdikcə, hər dəfə o insanlarla olduqca, hər dəfə onların sevincini duyduqca, hər dəfə şad xəbərləri ona verdikcə, mən özüm də onlarla bir yerdə sevinirəm əlbəttə ki. Və çox qəribədir ki, Vital Klinikasında belə təkliflər və iradlar kitabı var. Mən başladım onu belə çevirməyə ki, baxım, görüm insanlar nə yazıblar. Belə deyim də, hər yazandan biri Səltənət xanıma təşəkkür edir. Səltənətə təşəkkür edirəm, hətta o dərəcədə yaxın ki, Səltənətə təşəkkür edirəm. Doğrudan da Səltənət bir bacı qayğısı və bacı dayağı kimi də doğrudan elədir. İnsan çünki qəribədir. Hər nə qədər də, məsəl üçün, Vital Klinikasında doğum evi şəraiti yaratsa da, yəni o abuhava, xəstəxana abuhavası olmasa da, insan yenə də bir əməliyyat hissi keçirdir də və sənin o insana güvənməyin, sanki bacının bir yerdə girirsən keysəriyyəyə. Və ümumiyyətlə, Səltənət xanım, niyə keysəriyyə? Nə üçün? Bax, keysəriyyələr artıb. Bəzən deyirlər ki, bu sadəcə istəkdən irəli gəlir, həkimin və yaxud da ki, ananın. Elədir mi? Yəni, əslində, bir həkim yansıda toxunmaq istəyirəm. Siz dediniz ki, o diqqəti görürlər insanlar. Ümumiyyətlə, həkimlər 9 ay müddətində ginekologlar psixolog olmalıdır. O həkimi ki, xanımı ki, hamilə ki, 9 ay müddətində həkimə müraciət edir, həkim nəzarətində olur. 9 ay müddətində onu öz yaxını kimi bilməlidir, artıq öz doğması kimi bilməlidir. Ona görə həmişə hamilələrə məsləhət görürük və əslində, bu düzgün qərar olar ki, hamilə olandan sonra doğum harada baş verəcəksə, hara üst tutacaqsa, harada doğum evi olacaqsa, harada körpəsi dünyaya gələcəksə, məhz orada qoy, öz həkimini tapsın və 9 ayı o həkimdə nəzarətdə olsun, o mühitlə əlaqədə olsun. Çünki bu insanlara doğrudan psixoloji təsir edir. İnsan artıq doğuma gedəndə doğum elə bir prosesdir ki, artıq orada tam öz həyatını, öz körpənin həyatını həkimə əllərinə verirsən, əmanət edirsən, artıq həkimin tanıdığın bir insan olanda, ətraf mühit tanıdığın bir insan olanda, hətta tibb bacısı belə olsun, kiçik tibbi personal belə olsun, onlar tanıdığın insan olanda və şərait düşdüyün bir şərait, mühit yad olmayanda, daha yaxın olanda bu daha insana psixoloji təsirləri çox böyükdür. Bu doğuma da yardıma, doğumun da gözəl keçməsinə gətirib çıxardır və artıq belə deyək də, mənimlə həqiqətən 9 ay hamiləni aparıram və 9 aydan sonra doğuma girəndə elə bilirlər öz yaxınları ilə giriblər. Bu psixoloji dəstək olmalıdır xanımlar üçün və xanımlara həmişə dönə-dönə məsləhət görürəm ki, kim ki doğum həkimi olacaq, kim ki əməliyyat həkimi olacaqsa, mütləq o həkimi öncədən seçmiş olsunlar və ən azı heç olmasa, ən az 3 ay onunla təmasda olmuş olsunlar. Bax, bu doğrudan da çox gözəl bir aspektdir, bəli. Bunun üzərində durmanızı istəyirəm. Usta, oradan çayınıqın altını yandırdı, indi mən gəlb çay istəyirəm. Bax, o ana toxunmanızı istəyirəm ki, bax, o psixoloji məsələdə psixologun... Mütləq hazırlıq olmalıdır. Yəni,
öz həkimiyim, həm də mənim əməliyyat və yaxud doğum həkimim olarsa, mən o prosesi sanki daha yaxşı keçirdim. Əlbəttə daha gözəl olacaq. Qadınlar həmişə partnyor doğuş deyirlər də. Bu doğuşa niyə üstünlük verirlər? Daha doğrusu istəyirlər, ürəklərindən keçir ki, doğuma girirəmsə ya anam yanımda olsun, ya bacım yanımda olsun, ya həyat yoldaşım yanımda olsun. Bunu biz görürük artıq. Filmlərdə də görmüşük, bir neçə dəfə müşahidə etmişik. Artıq Azərbaycanda da bu hallar olur, bu hallara hazırlıqlar gedir. Amma bu hal, partnyor doğumları, bəli, partnyor doğumun özünə də öncədən hazırlıq lazımdır. Xanımın yaxını üçün öncədən hazırlıq lazımdır. Bəzən olur ki, xanımın yaxını deyir ki, mən girmək istəyirəm, mütləq doğuşda iştirak eləmək istəyirəm, amma psixoloji hazır deyil. Artıq doğum vaxtı biz xanımı qoyub, xanımın yaxını ilə məşğul olmalıyıq. Yəni olur, belə hallar da olur, həqiqətən olur. Ona görə bir dəqiqə ola bilməz ki. Bir dəqiqə mən bir damcı qan görsəm ölərəm. Mənə elə psixoloji hazırladılar. Mənə elə sözlər dedilər. Bu hava tamam başqa. Bax, özünüz deyirsiniz, musiqi oldu orada. Eynən. O musiqi xanımın fikrini dağıdır. Çünki əməliyyat vaxtı xanım yatmır. Biz ümumi narkozdan artıq uzun illərdir istifadə etmirik və bunun ziyanlı olduğu təsdiq olunur təqiqdən. Əgər göstəriş yoxsa, çalışmaq lazımdır ümumi narkozdan istifadə olunmasın. Və əgər bəzən xanımlarda psixoloji durum yaranır ki, mən əməliyyatı görəcəm, mən əməliyyatı hiss edəcəm, o anları hiss edəcəm və məndə artıq qorxu yaranır xanımda. Ona görə bax, o fikri dağıtmaq üçün, tamam abu-havanı dəyişmək üçün musiqi gözəl həqiqətən də. Gəldi xanım, özünüz də şahid oldunuz ki, xanımın fikri tamam başqa, dağınıq bir şey oldu və körpənin çıxmağına artıq sevindi. O ilə qəşəng idi, o çıxış, inana bilmirəm. Biz hər çıxırıb, bir çıxışda siz belə sevimimiz, biz hər o körpələrin çıxışda, hər dünyaya gətirdikcə sevinirik ki, sağ-salamat axır ki, dünyaya gətirdik. Çox müqəddəs iş görürsünüz, doğrudan da həm xoşbəxtlik bəxş edir, sağ olun ustam, həm xoşbəxtlik bəxş edirsiniz, həm anaya, həm körpəyə sağlıq verirsiniz. Yəni, Allah qorusun, onun nəyəsə düz eləməmiş, nəyəsə düz eləməmiş, o uşağın artıq travması deməkdir. Travması da gələcəkdə hər hansı bir xəstəliyin olub-olmamasıdır. Yəni, bizdən, bəli, işin bir qismi bizdən asılıdır, onun bir qismi də analardan asılıdır. Analar o 9 ayı keçirdikləri mühitdən asılıdır ki, 9 ayı necə keçirdirlər, necə qidalanırlar, hansı şəraitə keçirirlər. Bəzən olur, bax, xanımlar, bundan öncə də mən bunu qeyd eləmişdim bir dəfə ki, xanım pis vərdişlər, zərərli vərdişlər, siqaret çəkməyə amilləri, xanımlarda siqaret çəkmək müşahidə olunur. 9 ayı siqaret çəkirlər, düşünürlər, ultrasəsdə heç bir narahatçılıq görmədim, heç bir qüsur yoxdur uşaqda demək, doğulandan sonra bir narahatçılıq olmayacaq. Doğulu bir neçə müddətdən sonra artıq bunun fəsadları görsən. Yəni, bəli, müəyyən hissə bizim öhdəmizə düşür. Biz çalışırıq bizim öhdəmizdən gələnə, əlimizdən gələn qədər layiqincə yerinə yetirək, amma xanımların özlərinə düşən öhdəliklər də var və bunlardan mütləq elə düşünməməlidirlər ki, indi fəsadını görmürəmsə. Yəni, uşaq doğuldusa, ağlayırsa, demək tam sağlamdır. Belə bir şey yoxdur. Yəni, müəyyən bir vaxtdan sonra, müəyyən bir müddətdən sonra özünü göstərə bilən xəstəliklər ola bilər. Hansı ki, gələcəkdə artıq gözdağına çevirirlər. Sonradan peşmançılıq olar. Buna görə vaxtında tədbir görmək vacibdir. Mən qayıdacağım o məsələyə. Usta, bir şey soruşum. Kökü gəldin, verdin, getdin. Neyin üstün sən orada? Bir soruş da. Yenə burada nə iş görsün? Sən gör, nə mövzu gedir? Səncə mən sənə baxaram mı? Sənə tənəz qalım, gəlim. Deməli, ikinci yeməmizə başlamışıq artıq. Şorba hazırlayırıq. Şorba üçün. Hə, göbələkli, bir də ki, yarmalı şorbadır, yarma. Yarmanı axşamdan istadırıq, qalır istağa, sonra əlavə edəcək ora. Deməli, bizə lazımdır o ərzaqlar. Yarma, göbələk, kartof, kök, kərə yağı, soğan və qaymaq lazımdır. Qaymaq lazımdır. Birinci nəyəsə tökürsəm? Duz istiyor. Birinci soğanı, yaxşı olanı qovururuq, sonra kökə əlavə edib qovuracaq, sonra kartofu. Sonra yarmanı, axırda isə göbələyi. Göbələyi biraz tez bişdiyi üçün axırda göbələyi əlavə edəcək. Ən sonda isə bişib hazır olana yaxın qaymaq vurub götürürük. Ləzzətli olacaq. Çiçək şey təsəvvür edin. Ləzzətli olacaq. Qaymaq dedim, ləzzətli olacaq. Səhsəniz xanım, bax bu zülal məsələsi. Şübhə olsun ki, son zamanlarda hamilələrdə həddindən artıq zülal var. Və ilk başlarda, ilk etaplarda heç kim fikir vermir. Əşi zülaldır da deyir, yavaş-yavaş yəqin ki düşər və yaxud hamiləliyimdə elə də ziyan olmaz. Ya da ağrılar olur, hamilə deyir ki, ağrım var, keçər, hamiləyim də yəqin ağrım olur. Keçən dəfə, məsələn, Afaxlan çox gözəl bir söz söylədi, dedi ki, əgər səndə ağrı varsa, 100% uşaqda da ağrı var. Yəni, hamiləlik zamanı, əgər mən az da olsa nəsə bir qeyri-adilik görürəmsə, müddətdirmi mənim həkimə müraciət etməyim və ondan sonra hərəkət etməyim?
Melih, bak belə deyildi. Hamiləlik patologiya deyil. Hamiləlik bizim normal həyatımızdır və biz o həyata davam edirik. Aha. Yəni, orqanizmimizdə müəyyən dəyişikliklər olur, müəyyən fikir, belə deyək, nələrəsə daha diqqətli olmalıyıq, daha çox fikir verməliyik. Amma bu patologiya deyil. Biz normal həyatımızda necə yaşayırıqsa, elə aktiv həyat sürməliyik, elə aktiv olmalıyıq, elə hər hansı bir şey bizi əgər adi həyatımızda təəccübləndirərsə, mənim niyə ağrıdım, niyə sağ tərəfimdə ağrı oldu, niyə başımda kəskin ağrı var, niyə bu narahatçılıq var, demək hamiləlik vaxtda bu xüsusi diqqətli olmalıdır. Yəni xanımlar fikirləşir, xanımlar əgər fikirləşirlərsə ki, hamiləyəm, hamiləliklə əlaqədar qarnımda ağrı ola bilər, bu düzgün deyil. Deyil. Hamilədə şikayət olmamalıdır. Yəni normal həyatımızda hamilə şikayət olmamalıdır. Qarnım ağrıyır, mən buna boş verim olmamalıdır. Aha. Hər hansı bir patologiyanın əvvəli ola bilər, hər hansı bir narahatçılığın başlanğıcı ola bilər. Fikir verməzlər. Belə bir mənə müraciət olmuşdu. Ultrasəs müayinəsini oxuyurlar mənə və sual kimi mənə oxuyurlar. Ultrasəs müayinəsini oxuyur xanım dili ilə və deyir ki, ultrasəs müayinəsində bir narahatçılığın çıxmayıbdır. Həkim mənə deyibdi ki, get heç nə olmaz. Və amma məndən ifrazat, qəhvəyi rəngdə ifrazat gəlir. Yəni qanaxma ehtimalı olan bir ifrazat gəlir. Yəni uşağın düşmə ehtimalı. Düşmə ehtimalı olan və elə bir müddətdir ki, həqiqətən də düşə bilər. Yəni ultrasəs müayinəsini mənə oxuduqda ayaq kimi çox üzr istəyirəm düşmə ehtimalı. Hər müddətdə düşmə ehtimalı olur. 6-7 hər müddət. Tam başlanğıc hamiləliyin əvvəlindən ta ki 40 həftəsinə kimi, 39 həftə, 38 həftəsinə kimi belə deyək. 37 həftədən sonra artıq normal doğuş hesab oluna bilər. 37 həftəsinə kimi düşük ola bilər və vaxtından əvvəl doğuş ola bilər. Aha. Ona görə xanımlar ultrasəs müayinəsini oxuyur və deyir ki, hər bir şey normaldır. Amma həqiqətən də oxuduqca patologiyaları ifadə edir mənə. Və xanıma söyləyirəm ki, xanım, artıq bax burada olan məqam, hansı ki xanım, mən hətta deyim, belə bir söz dedi ki, cift uşaqlıq, uşaqlığın aşağısında yerləşir, daxili dəyərləyirdir. Bu nə deməkdir? Hamiləlik zamanı xüsusi orqan əmələ gəlir. Yəni bu adi vaxtda hamilə olmayan xanımlarda cift olmur, cift bir orqandır. Yəni uşağın... Və bu məhz dölü qidalandırır. Döllə ananın arasında bir orqandır ki, hansı ki məhz döl, anada olan qidalı maddələrdir, qandır, oksigendir, nə lazımdırsa dölə hamiləlik vaxtı, onları dölə ötürür. Yəni o orqan olmasa döl inkişaf eləyə bilməz 9 ayı. Və bu orqan doğum zamanıdır, bilməm, bəlkə də eşitmişsiniz. Doğum olanda həmişə deyirlər cift. Cift qaldı, cift qaldı, nəsə belə bir ifadələr olur. Çox yəni, üzrəm, hətta keysəriyədə, bax bunu yaxşı etməsəldiniz, deyirlər ki, çoxdan keysəriyə əməliyyatında cift qalır, yəni qadın tam olaraq təmizlənmiş kimi olmur, nəinki normal doğumda. Ona diqqət etmək lazımdır. Yox, ona diqqət etmək. O həkim, bəli, həkim bəlkə diqqətsizliyi yüzündən ola bilər belə bir nüans, amma olmamalıdır, əslində normalda olmur. Və doğum zamanı da hətta döl doğulur və döl doğulandan sonra 5 dəqiqə, 10 dəqiqə sonra cift xaric olmalıdır. Xanımlar mütləq diqqətli olmalılar hər bir patologiya, hər bir narahatçılığa, hər bir belə deyək, ifrazatama, ağrıyama, nəsə bir şikayət oldumu. Adi əllərimiz şişir, fikirləşirlər, aşağı hamiləyəm. Hamiləlik zamanı bu şişkinlik olmalıdır, amma əslində başqa bir narahatçılıq ola bilər. Yox, ola bilər təzyiq qalxmış olsun, paralel olaraq siz de izlediyiniz o şikayət elə zülalın qalxması ola bilər. Yəni, zülalın qalxması hamiləlik zamanı ən ağır patologiya böyrək patologiyasıdır. Patologiyalardan biri, bəli, böyrək patologiyasıdır. Məhz zülalın qalxması böyrək patologiyasından xəbər verən amildir. Əgər az da olsa, hətta minimal bir doza da olsa zülal qalxıbdırsa, mütləq bunun tədbirini görmək lazımdır. Yəni, həkim də narahat olmalıdır. Pasiyent də narahat olmalıdır, hamilə də narahat olmalıdır. Və yaxud da ki, bəzən olur xanımlar fikirləşirlər 12 həftəm olsun, daha sonra gedərəm müayinələrə. 3 ayım olsun, sonra gedərəm müayinələrə, düzgün deyil. Hamilə olduğun ilk gündən artıq müayinəyə başlamaq lazımdır. Ultrasəsin, yəni indi əməliyyəsə qayıdacağım, amma ultrasəsin uzinin oturduğu, yəni uzidə oturan, ultrasəsdə oturan həkimin mənə nəsə deməyi. Hə, baxdım, hər şey yaxşıdır. Nə dərəcədə olur? Mən bunu aparmalı deyiləmmi öz, yəni mamalığımın yanına, ginekoloqumun yanına? Demək, birinci növbədə hər sahə üzrə, hər ixtisasın öz həkimi var əlbəttə ki. Və ultrasəs müayinə kabinetində oturan həkimlər əlbəttə gözəl peşəkar diaqnostik həkimlər olmalıdırlar. Əgər biz müraciət edirikdir, çünki bizim hər hansı bir verəcəyimiz qədər, biz ginekoloqların hər hansı bir verəcəyimiz qərar, hər hansı bir edəcəyimiz müalicə, nə isə qərar verirsə, demək, ultrasəs müayinəsindən asılı olaraq qərar verə bilərik. Ona görə də mütləq bu diqqətlə izlənilməlidir və ultrasəs müayinəsinin cavabı əsasında mütləq ginekoloq artıq diaqnoz qoymalıdır. Çünki ultrasəs müayinə həkiminin diaqnoz qoymaq ixtiyarı yoxdur və bunu qoymur da. Yox. Yalnız gördüklərini yazıb verir xanıma və xanım, siz düz buyurdunuz ki, həqiqətən də çox zaman ultrasəs müayinəsindən çıxırlar və hətta ultrasəs həkimlərinin aldığı, yazdıqları müalicə ilə belə
hamiləliklərini davam edirlər. Olur belə hallar, amma məsləhət görməzdim. Çünki həqiqətən də hər ixtisasın... Mən nevroloji xəstə olan uşağa necə müalicə yaza bilərəm? Ay, sağ olun. Bu mümkün deyil. Mən ümumi, mən bilirəm. Yəni, hansı müalicədən istifadə edəmək olar, hansı preparatlardan istifadə etmək düzgün olar. Çünki bundan məlumatım var, amma ixtiyarım yoxdur, mən yaza bilmərəm bu müalicəni, mən bunu ixtisasın sahibi deyiləm. Və nə qədər doğrudur ultrasəs müayənəsindəki həkimin mənə qarantiya vermək, hər şey yaxşıdır, get. Yəni, sabah baş verəcək olan hər hansı bir şey onun məsuliyyəti üzərində qalacaq. Şimdi bunu insanlar anlamalıdırlar və insanlar başa düşməlidirlər ki, həqiqətən də mən hamiləyəm və mən cavabdehəm hər iki canlı üçün, həm özüm üçün, həm körpəm üçün və düşünməlidirlər ki, sağlam körpə gətirmək üçün dünyaya düzgün olanları etməliyəm. Və bəlkə də bunun üçün son zamanlar artıq bunlarla daha az rastlaşırıq, çünki marifləndirmə daha çox alıbdır. Daha çox məlumat alırlar həm internet vasitəsilə, həm televiziya, həm radio vasitəsilə daha çox marifləndirmə getdiyi üçün həqiqətən də xanımlar daha mariflənmiş olurlar. Səsən xanım, bəs bu keysəriyyə əməliyyatlarında da anestezi məsələsi, yəni narkozun verilməsi məsələsi. Zənn edərsəm, sizdə yəni yarım narkozdur da, yarım anestezidir. Yəni tam yatsızdırmışsınız da xəstəni. Yəni beldən yerəlki etmə. Spinal anesteziya olunur. Bunun bir ziyanı varmı? Çünki məsəl üçün, öncədən belə şeylər çox eşidirdik. Düzdür, indi artıq elə bir şeyləri qətiyyən eşitmirik. Məsəl üçün, yerəlki etmə oldu, beldən vurulan iynə. Allah qorusun, yerinməklə nəsə problem yaratdı. Bunun da mı bir bilinçli olanı olmalıdır? Yəni, bundan da başı çıxan, bunun da bəyədiyində sənətkarı olmalıdır. Əlbəttə, peşəkar. Mütləq peşəkar həkim olmalıdır. Həqiqətən də, əgər peşəkar olmayan insanın əlinə düşdükdə, bəlkə də ola bilər, müəyyən bir səhvlərə yol verilsin ki, sonra da narahatçılıq olsun. Amma peşəkar, əgər həkim peşəkardırsa və düzgün, hər bir etdiyi hərəkəti düzgün edirsə, Məncə, bir narahatçılıq olmurdu və klinikamızda hələn buna rast gəlməmişik. Yəni, praktikamızda bununla üzləşməmişik. İnşallah, heç olmazdı və xanımlara...